Xoş gördük dəyərli izləyicilər. Bu qısa videoda çalışacağım mən Azərbaycanda vaxtaşırı birilərinin bilərəkdən, birilərinin bilməyərəkdən tez-tez işlətdiyi bir sual aydınlığı gətirir. Bu sual ondan ibarətdir ki, cəbhəçilər hakimiyyətə gələndə öz tənqidçiləri ilə necə davranacaq? Onları asacaqlar, kəsəcəklər, zindanlara salacaqlar və s. Bu sual niyə görə aktuallıq qazanır? Ona görə ki, sosial şəbəkələrdə, müzakirələrdə cəbhəçilər aktivlik edir, onlara yönələn tənqidlərə cavablar verir və bu cavablar çox olur. Ona görə çox olur ki, cəbhəçilər real həyatda da, virtual həyatda da sayları onların çoxdur və bəzi insanlara belə gəlir ki, onlar cəbhəçilərə tənqidlər ünvanlaya bilərlər, haqlı-haqsız hansısa iradları tuta bilərlər, amma cəbhəçilər həmin iradların, həmin tənqidlərin qarşısında suskunluq nümayiş elətdirməlidir. Bu, doğru yanaşma deyil. Dünyanın harasından baxırsınız, baxın. Tənqidlər olarkən, tənqidlərə cavab vermək hüququ var. Partiyanın da belə bir hüququ var. Eləcə də tənqidçi insanların özünün də tənqid olunma haqqı var. Yəni, buna normal yanaşmaq lazımdır. Amma bəzi insanlar görünür, bu norma ilə razılaşmaq istəmir. Ona görə, özləri müdafiə etməkdən ötürü tez-tez belə fikirlər səsləndirirlər ki, cəbhəçilər indi müxalifətdə olanda tənqidçilərinə qarşı belədirsə, bəs hakimiyyətə gələndə görən necə olacaqlar? Bir kiçik nümunə ilə çalışacağım buna aydınlıq gətirim. Cəbhəçilər hakimiyyətə gəlib. Bildiyiniz kimi 92-93-cü ildə Azərbaycan Xalq Cəbhəsinin lideri, Milli Azadlıq Hərəkatının öndəri Əbülfəz Elçibəyin başçılığı ilə bir illik hakimiyyət olub və biz nəzər sala bilərik ki, həmin hakimiyyət zamanında cəbhəçilərin tənqidçilərinə münasibəti necə olub? Doğrudanmı tənqidçiləri cəbhəçilər asmaq kəsməklə məşğul olub? Və bir şey də unutmayaq ki, həmin zamanda bir çox cəbhəçinin əlində silah var idi. O cəbhəçilər ön xəttdə, Qarabağda döyüşürdülər və eləcə də cəbhəçilərin əlində müxtəlif dövlət təsisatları var idi. Fiziki və başqa güclər var idi ki, öz tənqidçilərini əssinlər. Əziblərmi? Tarix bunu inkar edir. Cəbhəçilər həmin dövrdə hətta öz müxaliflərindən də çox tənqidçi olmuşdular. İndi geniş ekranda gördüyünüz Azadlıq qəzetidir. Azadlıq qəzetinin 1992-ci il 17 iyun buraxılışı. Bildiyiniz kimi o zamanlar Azadlıq qəzeti Azərbaycan Xalq Cəbhəsinin rəsmi mətbuat orqanı idi. Bu say Əbülfəz Elçibəyin prezident kimi and içməsinin səhəri günü dərc olunub və gördüyünüz kimi qəzetin baş yazısı prezident Elçibəyin and içməsi ilə bağlıdır. Və elə bu yazının tam kənarında Azərbaycan Xalq Cəbhəsinin rəsmi orqanı Azadlıq qəzeti həmin hakimiyyətə qarşı, həmin hakimiyyətin tənqidinə yönələn məqalə ilə çıxış edib. Yəni, bu bir bariz nümunədir ki, Xalq Cəbhəsi hakimiyyəti özünün rəsmi orqanlarında belə tənqid edilib. Və təkcə Xalq Cəbhəsinin rəsmi orqanı olan Azadlıq qəzeti bu işi görməyib. Eləcə də dövlət qəzetləri olan, məsələn, Xalq qəzeti, Azərbaycan qəzeti də bu işlərlə məşğul olub. Və həmin qəzetlərdən də mən nümunə verə bilərəm. Mənim dediklərimi yoxlamaq üçün siz Şahvələt Çobanoğlu'dan qısa bir sorğu ilə buna aydınlıq gətirə bilərsiniz. Şahvələt Çobanoğlu o zaman parlamentin rəsmi orqanı olan Azərbaycan qəzetinin reportyoru idi və həmin zaman prezident Elçibəy Sabirabad rayonuna səfər etmişdi. Səfərdən qayıdıb Şahvələt Çobanoğlu bir reportaj yazmışdı. Reportajın başlığı isə belə idi. Prezidentin bir səfəri ilə Sabirabad abad olan deyil. Çoxlu belə nümunələr var. Yəni, o dövrün rəsmi orqanlarında, kütləvi informasiya vasitələrində cəbhəçilər öz hakimiyyətlərin sərt şəkildə tənqid edirdilər. Müxalifəti hələ bir tərəfə qoyaq. Yəni, bu faktlar onu deməyə əsas verir ki, cəbhəçilər hər zaman tənqidə açıq olublar və cəbhəçilər bugün Azərbaycanda tənqidi mühitin yaranması üçün, azad fikirliyin bərqərar olması üçün hamıdan daha çox çalışan insanlardır. Bugün Azərbaycan Xalq Cəbhəsi Partiyasının 15 siyasi məhbusu var və bu siyasi məhbuslar toyuq uğurluğuna görə, adam öldürməyə görə orada yatmırlar. Onlar məhz ölkədə azad fikirliyin bərpası üçün çalışdığına görə diktator Əliyev tərəfindən cəzalanıblar. Azərbaycan Xalq Cəbhəsi və onun tərəfdarları, üzvləri məhz ölkədə bu şəraitin yaranması üçün mübarizə aparır və belə bir insanlara bu şəkildə iftira atmaq, yumşaq desəm, insafdan deyil. Ona görə bizim ünvanımıza deyilən bu iftiralardan biz o qədər narahat deyilik, çünki ən yaxşı özümüzü özümüz tanıyırıq
və tarix bizim ən yaxşı şahidimizdir. Fəaliyyətimiz bizim ən yaxın şahidimizdir və biz hər kəsə əmin eləyə bilərik ki, Azərbaycan Xalq Cəbhəsi yenidən hakimiyyətə gələcək və onun quracağı demokratik, azad ölkədə hər kəsin dövləti də, hakimiyyəti də, hakimiyyətin ayrı-ayrı strukturlarını da sərbəst, azad, qorxusuz tənqid etmək haqqı olacaq. Sağ olun, sağlığına qalın.